Azərbaycanda məhkəmə hakimi vəfat edib. Biqaz reporta istinadən xəbər verir ki, Şəki Ağır Cinayətlər Məhkəməsinin hakimi Rəşid Hüseynov 62 yaşında dünyasını dəyişib. Qeyd edək ki, əvvəllər prokurorluq orqanlarında çalışmış Rəşid Hüseynov 2008-2011-ci illərdə ağır cinayətlərə dair işlər üzrə Azərbaycan Respublikası Hərbi Məhkəməsinin hakimi 2011-2013-cü illərdə Lənkəran Ağır Cinayətlər Məhkəməsinin hakimi 2013-cü ildən isə Şəki Ağır Cinayətlər Məhkəməsinin hakimi idi. Allah rəhmət eləsin.